Bəli, iqtisadiyyat xəbərləri davam edir. Azərbaycanda elektrot ticaret platformalarına xidmət göstərəcək Vahid Logistika Mərkəzi qurulur. Vahid məlumat bazasının formalaşdırılmasında əsas məqsəd hər iki tərəfdən ixrac və idxal olunacaq məhsullar haqqında məlumatların onlayn şəkildə avtomatik olaraq qurumlara təqdim olunmasıdır. Azərbaycanda qurulacaq elektron ticaret platformalarına xidmət göstərəcək Vahid Logistika Mərkəzi ilə bağlı müzakirələr aparılıb. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin operatoru olduğu Azexport AS portalı və Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin tabeliyində fəaliyyət göstərən Azərpoçt MMC-nin nümayəndələri arasında keçirilən onlayn görüşdə Azərpoçt MMC-nin xidmətləri barədə ətraflı məlumatlar təqdim edilib. Qeyd olunub ki, hazırda ölkə ərazisində Azərpoçtun 1500-dək pod şöbəsi mövcuddur. Şöbələrimiz paytaxt Bakı ilə yanaşı digər şəhər və rayonları, hətta ən ucqar kəndləri belə əhatə edir. Yəni Azərpoçt poçt göndərişlərinin daha tez və təhlükəsiz istənilən ünvana çatdırılmasını təmin edir. Eyni zamanda şöbələrimizdə poçt xidmətləri ilə yanaşı maliyyə xidmətləri də həyata keçirilir. Bir sözlə, Azərpoçt MMC tərəfindən təqdim olunan xidmətlər ölkədə elektron ticarət sahəsinin inkişafında əhəmiyyətli rol oynayır. Artıq bu sahədə fəaliyyət göstərən sahibkarların qeyd edilən xidmətlərimiz barədə məlumatlandırılması işlərinə başlanılıb. Hazırda COVID-19 pandemiyası səbəbindən elektron ticarətə olan marağın sürətli artması bunlardan daha səmərəli istifadə üçün əhali arasında zərurət yaradıb. Azərpoçt və Azexport arasında əməkdaşlıq 2017-ci ilin yanvar ayından etibarən mövcuddur. Hazırda Azərpoçtun xidmətlərinin əksər hissəsi Azexport portalında nümayiş etdirilir. Bununla yanaşı həmçinin qeyd edim ki, Azexport və Azərpoçt birlikdə Avropa İttifaqının EU4 Digital layihəsində də əməkdaşlıq edir. Belə ki, bu layihənin başlıca məqsədi Avropa İttifaqı və Şərq tərəfdaşlığı ölkələr arasında vahid məlumat bazasının formalaşdırılmasıdır və Vahid məlumat bazasının formalaşdırılmasında əsas məqsəd hər iki tərəfdən ixrac və idxal olunacaq məhsullar haqqında məlumatların onlayn şəkildə avtomatik olaraq qurumlara təqdim edilməsidir. Elektron ticarət platformalarına xidmət göstərəcək Vahid Logistika Mərkəzi elektron ticarətin inkişafına böyük təkan verəcək. Pandemiya dövründə elektron ticarətlə yanaşı beynəlxalq yükdaşımalara da maraq artıb. Səbuhi Vaqifoğlu, Ramil Qoca, İqtisadiyyat Xəbərlər.